Mənim fikrimcə, mənim həyat, aktiv həyat tərzimə uyğun olmayan bir şeydir hicab. Və hicab ümumiyyətlə pərdə deməkdir. Kişi ilə qadın arasında olan pərdə. Mənim fikrimcə, bugünkü anlamda qəbul olunan hicab, çadra, çarşab, bunlar kişi ilə qadın arasında pərdənin qoyulması üçün mütləq şərt deyil. Qadın özünü hətta hicabsız da elə bir formada apara bilər ki, kişi ilə onun arasında pərdə olsun.